Xocalı polisi malqara oğurlamaqda şübhəli bilinən şəxsləri saxlayıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupu məlumat verib. Məlumata görə Xocalı rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində məlum olub ki, Kəlbəcər rayon sakini Arzu Məhərrəmov Xocalı rayon sakini İlkin Abuşovla birlikdə müxtəlif vaxtlarda Goranboy rayonunun Meşəlik kənd sakinlərindən ümumilikdə 18 şəxsə məxsus 15 baş malqaranı və 22 rəst atı müxtəlif vaxtlarda kənd ərazisindən oğurlayaraq Respublikanın digər rayonlarına apararaq satıblar. Gördüm ki, mənim sahibsizdir deyə bu atlardan tutub gətirirdim, məsələn, oğurluq məqsədi ilə ilkətdən ip götürürdüm, bir uzun 20 metr, 15 metr uzunluğuna, özümlə tuz götürürdüm, biraz da arpa götürürdüm. Yerdə tələ quraraq atları tələ ilə tutmuşam və gendirmişam bayraq meydanın yanında, oradan da tanıdım ilkin adlı şəxsə zəng vurmuşam, bazara getdiyimizi bildirmişam. Tabi ki, aparmışıq bazara, məsələn, yolun qiymətdə, məsələn, 60 manatsa mənim, mən dəfələrdən olub artıq vermişəm ki, yəni gedək-gəlik. Gəlmişəm, buna duz gətirmişəm və məndən çatı istədi, mənimlə maşınımı həmişə çatı olur. Həmən uzun çatı vermişəm ona, 3 yerə bölüb həmən çatını, özü başından tutub, mən də arxasına ağaçla vurmuşam, dana minib maşına, getmişik bazara. Ağdaş bazarına çatmışıq, 80 manat. 80 manat, Ağlaş bazarının indi həkimi yanında, 80 manat pul vermiş. Araşdırmalar zamanı şübhəli şəxslər saxlanılaraq istintaqa təhvil verilib. Polis əməkdaşlarının keçirdikləri tədbirlər nəticəsində 10 vətəndaşa dəymiş ziyan ödənilib. Şübhəli şəxslərin digər analoji cinayətlər törətməsi istisna olunmadığından zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir.